Gününüz nura boyansın, möhtərəm Azərilər, çox hörmətli Aynesin B televiziyasının izləyiciləri və dinləyiciləri. Günlər sanki bir ağacın budaqlarından qopub düşən yarpaqlara bənziyir. Hər 24 saatdan bir zamanın yelləri həmin yarpaqları öz budaqlarından qoparıb tarix müstəvsinə atır. Əlbəttə. Real mənada yarpaqlar xəzələ çevriləndən sonra onları ya yandırırlar, ya da onlar çürüntüyə çevrilir. Ancaq təqvim yarpaqlarına gəldikdə isə məsələ tamamilə başqadır. Çünki hər təqvim yarpağı böyük tarix kitabının bir səhifəsini təşkil edir. Ona görə də təqvimin hər gününün özünə məxsus əlamətdarlığı var. Hal-hazırda biz fevral ayını yaşayırıq. Fevral ayı digər aylara nisbətən təqvimin çox qısa ayıdır. Ancaq buna baxmayaraq, fevralın günlərində əlamətdarlıqlar çoxdur. Məsələn, götürək ilə bugünkü günü, 10 fevral tarixini. 10 fevral tarixi. Aynesin B televiziyasının yaradıcı heyəti, çoxsaylı izləyiciləri və dinləyiciləri üçün çox əlamətdar bir tarixdir. Çünki məhz bugün televiziyamızın gənc və istedadlı rejissoru, operatoru və montajçısı Rafael İbrahimoğlu Həsənov dünyaya gəlib. Öncə Rafaeli Aynesin B televiziyasının rəhbərliyi, yaradıcı heyəti, eləcə də çoxsaylı izləyiciləri və dinləyiciləri adından ürəkdən təbrik edirik. Ona uzun ömür, can sağlığı, şəxsi həyatında və fəaliyyətində tükənməz uğurlar diləyirik. Əlbəttə, mən Rafael ilə çiyin-bə-çiyinə çalışıram, onunla həmkaram, onunla biz bərabər birgə verilişlər hazırlayırıq. Bu baxımdan mən öz həmkarım barədə sözlərimi şeirsiz deyə bilmərəm. Çünki Rafaelin bu anadan olduğu gün mənim ilhamımı cuşa gətirdi və Rafaelin anadan olması münasibəti ilə bir şeir qələmə aldım. Elə ona görə də Sərrafın sözü verilişinin ilk şeiri olaraq məhz Rafaelin ad günü münasibəti ilə yazdığım şeiri istəyirəm ki, hörmətli izləyicilər, hörmətli dinləyicilər elə indicə sizlərə təqdim edeyim. Beləliklə, şeiri təqdim edirəm. Zamanın yenə də əsli yerləri, coşdu, silkələndi ömrün illəri. 10 fevral günündə bir səhər çağı, çarptı nəzərimə təqvim yarpağı. Gənc, aqil həmkarım yadıma düşdü. Tarix nöqtəsində illər görüşdü. Hə, 1992-ci il, Volqodonsk şəhəri, qarlı bir fəsil. Azəri kökənli, saf, gənc ailə qışı məğlub edir hərarət ilə. Övlad sevinci var ürəklərində, yanır ümid şamı diləklərində. Dünyaya bir oğul gətirmiş ana, ata fərəhlənir baxdıqca ona. Soyuq Rusiyanın Rostov diyarı boylanır günəşli yurduma sarı. Alır salamını Azərbaycanın, qızdırır od ruhu körpənin canın. Ülfət körpüsündən keçir məhəbbət, körpəyə ad tapıb seçir məhəbbət. Rafael qoyurlar onun adını, göstərib dahiyə etimadını. Daşıyır ismini böyük rəssamın, zövqdən, gözəllikdən alır ilhamın. 2 yaş yaşayır o Rusiyada, sonra Azərbaycan salınır yada. Ayrılıb Rostovdan Bakıya gəlir. Ömür pilləsinə, ömrün pilləsinə
burada yüksəlir. Bağçanı məktəbi vuraraq başa, qoyur qədəmini cavan gənc yaşa. Alıb ali təhsil hüquqçu olur. Qəlbi iftixarla, fərəhlə dolur. Sonra da içərək o əskər andı, vətənini qorumağa yollandı. Hərbi xidmətdən isə dönəndə geri, daha da yüksəldi, artdı dəyəri. Yaratmaq eşqiylə vurdu ürəyi, ştativ, kamera oldu gərəyi. Çəkib təqdim etdi ekrana əsər, hər birində məna, mahiyyət, kəsər. Bu gündə mənimlə çiyin-çiyinə Rafael əsərlər yaradır yenə. Sönməzdir ilhamı, şövqü, həvəsi, gəlir hər işindən həyat nəfəsi. Rafael, ad günün mübarək olsun, qəlbin iftixarla, sevinclə dolsun. Daim xoşbəxt yaşa, səadətə çat, səni hər arzuna çatdırsın həyat. Hörmətli izləyicilər və dinləyicilər, elə mən indicə şeiri təqdim edərkən, eyni zamanda ona giriş verərkən, fevral ayının əlamətdar günlərindən danışdım. Bildirdim ki, fevral ayı qısa olsa da, onun günlərində əlamətdarlıqlar çoxdur. Əgər yadınızdadırsa, hər il fevral ayının bir günü var ki, 14 fevral, o sevgiyə həsr olunur. Yəni, bu günü dünyada Valentin günü kimi qeyd eləyirlər, yəni əslində sevgi günü kimi qeyd olunur. Fevral ayında yəni sevgi də, məhəbbət də yada düşür. Yəni ki, bu baxımdan təbii ki, fevral ayında, yəni öz əlamətdarlıqları ilə zəngin olan bu ayda sevgini, məhəbbəti yada salmağın da yeri var. Ona görə də mən istəyirəm ki, sizə təqdim edəcəyim növbəti şeir bax bu mövzuda olsun. Yəni, bir qədər də dəqiq desək, sevgiyə, məhəbbətə bir fəlsəfi baxışı təqdim edirəm sizə. Buyurun, dinləyin. Sevgi şirin röya, dərin yuxudur. Gözümün şeirlər, qəzəllər verir. O, cənnətdən gələn gerçək qoxudur. Burnuma gül kimi gözəllər verir. Dadın odlu busələrdən alıram. Olmayanda xəyalına dalıram. Düşünmə, yaş ötür, mən qocalıram. Tüstünü xırmanda xəzəllər verir. Qoyan ruhdur cavanlığın müddətin. O artırar ehtirasın şiddətin. Bir ruhsuz bədəndən zövq almaq çətin. Sübutun ulular, əzəllər verir. Hikmətdədir həqiqətin açarı. Əgər görsən, alıb getmə qaçarı. Sal qıfıla, yaxşı yoxla açarı. Uğuru həmişə düz əllər verir. Təbii ki, dünya sevgi, məhəbbət üzərində bərqərar olub. Hətta dahi Nizami buyurur ki, daşın da qəlbinə eşq düşsə əgər, gövhərdən özünə məşub düzəldər. Hətta qədim dini əfsanələrdə belə məhəbbətdən söhbət gedir. Hətta bildirilir ki, misal üçün, Adəmlə Həvva arasında, yəni bütün insanların əfsanəyə görə nəsillərinin özəyi olan bu iki şəxs arasında da sevgi, məhəbbət olub və bu sevgi, məhəbbət onların cənnətdən, necə deyərlər, əfsanəyə görə qorulmasına, qovulmasına daha doğrusu gətirib çıxarıb.
Ve onlar Seylon adasında qeyb olublar. İndi yəqin ki buğdalara siz fikir vermişsiniz. Buğda dənəsinin ortasından bir xətt gedir. Belə yazılır ki, bu xətt Adəmlə Həvvanın ayrı düşməsinə işarədir. Yəni ki buğda dənəsinin bax belə fəlsəfi hikmətləri var. Elə buğda dənəsindən söz düşmüşkən hörmətli izləyicilər və dinləyicilər, istərdim ki, Sərrafın sözü verilişinin bu məqamında buğda dənəsinə həsr elədiyim bir şeiri təqdim edeyim. Beləliklə, dinləyin. Əşyayı dəlildir buğda dənəsi, xəttində cütlüyün izi qalıbdır. Tanrıya bəllidir ili sənəsi, baxma ki, bu dünya çox qocalıbdır. Adəmə, Həvvaya dadı can verib, həyat üçün ehtiraz həyəcan verib, onsuz qalan aclar ölüb, can verib, yeyənlər ilahi bir güc alıbdır. Cənnətə əfsanə möhürü vurub, özü isə həqiqi dünyanı qurub. İnsanda şöv, həvəz, iştah doğurub. Enib əfsanələr, o ucalıbdır. Təbii ki, hər əfsanədə bir həqiqət vardır. Ancaq o həqiqətləri yalnız bəsirət gözü olan insanlar dərk edə bilərlər. Məsələn, götürək elə indicə haqqında şeir dediyim Adəm, Həvva əfsanəsini. Belə ki, Əfsanəyə görə guya onların cənnətdən qovulmasına səbəb şeytan olub. Şeytan onları başdan çıxarıb. Təbii ki, bu əfsanədir. Yəqin siz müasir dövrün özündə də müəyyən məhkəmə səhnələrini xatırlayırsınız. Belə ki, orada müqəssirdən hakim soruşur ki, niyə bu əməli törətdin? Və o da Eyni qayda ilə əsasızcasına bəhanə olaraq söyləyir ki, məni guya şeytan yoldan çıxartdı. Məsələ burasındadır ki, əsrlər, qərinələr dəyişsə də, o riyaziyyatdakı qayda uyğun olaraq necə ki, toplananların yeri dəyişdikdə cəm dəyişmir, elə insanların da xisləti, xüsusiyyətləri, dəyişmir. Ya da çox az halda dəyişir. Necə deyərlər ki, dünya köhnə dünyadır. Elə bu məcrada, bu axarda söhbətimiz davam edərkən istəyirəm ki, sizə elə bu mövzu ilə uzlaşan bir şeir təqdim edeyim. Həmin şeirim belə adlanır. Kişilər aşpazdır qədimdən Bütün kişilər şəhvət ocağında qız bişirirlər. Soyur xörəklər olan zaman ər. Şitləşəndə duzu duz bişirirlər. Elə ki, pulsuzluq şaxtası düşür, qadınların ayaqları sürüşür. Çoxu kafe, restorana yürüşür. Spirt istisində buz bişirirlər. Olur ki, ekranda parlayır qızlar. Onlar üçün su axıdır ağızlar. Dolur eşq sözüylə bəyaz kağızlar. Sanki qələmlə ulduz bişirirlər. Bahalıdır qadınların varlısı. Saçı qırxıq, sığallı, tumarlısı, dəri çəkik, bədəni hamarlısı. Kişilər imkanlı, tuz bişirirlər. Hörmətli izləyicilər və dinləyicilər, yəqin ki, belə bir kəlamı, daha doğrusu ifadəni tez-tez eşitmisiniz, yazılmayan qanunlar. Yazılmayan qanunlar əxlaq qanunlarıdır əslində.
Hayatımızın sferalarına nəzər salsaq, onları nəzərdən keçirsək, görərik ki, yazılmayan, yəni əxlaq qanunları, hətta yazılan qanunlardan da möhkəmdir, güclüdür. Hansı şəxs ki, hansı insan ki, əxlaq qanunlarına əməl edir, mənəvi qanunları gözləyir, o insana şərəfli insan deyirlər. Şərəfli demişkən, elə insanlar var ki, onları paxıllıq hissi, qısqanclıq hissi o qədər bürüyür ki, onlar şərəf adlı bir nemətdən məhrum olurlar. Bu baxımdan şəxsən mən öz nümunəmdə görmüşəm ki, üzdən artistcəsinə, saxtacarcəsinə özünü yaxşı göstərən şəxslər tanıyıram ki, onlar mənim dar günümdə cuya canı yanan kimi özlərini göstərirdilər. Ancaq müəyyən nailiyyətlər ki, əldə eləyirəm, müəyyən uğurlar ki, qazanıram, o zaman görürəm ki, onların səsi çıxmır. Yaxud da səslərinin avazından, intonasiyasından hər şey bəlli olur. Yəni, burada söhbət məndən getmir. Ümumiyyətlə, yəni bütün insanlar belə hallarla rastlaşırlar. Odur ki, mən indi sizə yəni bu bir şeir təqdim eləmək istəyirəm. Təbii ki, bu dəfəki Sərrafın sözü verilişində bu sonuncu şeirdir və orada bu məsələyə toxunmuşam. Buyurun, şeiri dinleyin, şeir belə adlanır. Taleyin mənzərəsi. Döndükcə gerçəyə zənlər, gümanlar, pərt olur bəxtimdən bədli yumanlar. Danışmır, lal çay tək susur dilləri, hətta xoş sözümü pozur əlləri. Sevinir güya ki, başqa biri, çox sağ ol, sevindik, yazır ötəri. Haqda birincini üçüncü edir, əlində aftafa qulluğa gedir. İllərlə pusquda dayanan nəfər, güya uğuruma diliyir zəfər. Hərdən boy göstərib öz səngərindən, məğlub əskər kimi susur dərindən. Gizlənir bəzisi saman altında, iyli nahiyyətək tuman altında. Yazır cümləsində çəkmir adımı, dammağa çalışır istedadımı. Yaradan uludur, qadirdir fəqət, hələ çox paxılı götürəcək dərd. Sərrafam, həm babam, həm də atam mərd. Nəcib nəslimizdə olmayıb namərd. Əlbəttə, hörmətli izləyicilər və dinləyicilər, hər birinizə mərd adamlarla rastlaşmağı arzulayıram. Ulu yaradan Allah Tanrı sizləri namərdlərdən qorusun. Çünki namərdlər o şəxslərdir ki, onlar necə deyərlər, bıçağı arxadan vururlar. Və belələrinin allegorik timsalı təbii ki, çaqqaldır. Ancaq çaqqallar nə qədər çox olsa da, onları ram edə bilən, onların öhdəsindən gələ bilən şirlər var, aslanlar var. Aslanlara, şirlərə eşq olsun. Çalışın, hər zaman aslan kimi mərd olasınız. Qurt kimi, canavar kimi sədaqətli olasınız. Elə belə bu sədaqət, mərdlik arzuları ilə sizlərdən ayrılıram. Əlbəttə ki, bu dəfəlik, hələlik sağ və salamat qalın. Sərrafın sözü verilişinin növbəti saylarında görüşənə dək.